Özünə dəyər verib, sabahə ümidlə baxanlara salam olsun. Hoş gördük sizləri. Bugünkü rubrikamız səbəbsiz yerə özümüzü yollandırmanın əsasında duran, deyadımınun proqrammasına görə, göyə bizi bu şəkildə müdafiə edən bu müdafiə mexanizmi saydığımız daxili hakim dediyim mexanizm haqqında onun neçə yaranıb neçə tövriyyət məsəhi haqqında səbəb olduğu çoxsaylı narahatlıqlar, diskomfort və əlbəttə ki, yaratdığı müxtəlif psixosomatik xəstəliklər haqqında söhbət edəcəm. Keçən görüşümüzdə də dedim kimi bizdən bir ixtiyar, bizim böyüklərimiz tərəfindən iç dünyamızı yerləşdirilən, peyğəmbərlərin daxili günah dediyim bu mexanizm qalan bütün həyatımız boyu bizi bir mariyatka kimi idarə edir. Yəqin xatırlayırsınız keçən görüşümüzdə vurğulamışdım ki, biz bir insan yoldaşı kimi körpə yaşımızda sağ qalaq deyə bizdən güclü və uzaq görünən böyüklərə özümüzü, həyatımızı etibar etmişik. Bizimsə onların bütün qərarlara qəbul olubdu. Onların dedikləri vacib və düzgün sayılıb. Hətta bunlar səhv, absurd olsa belə dəpa təkcə bizim valideynlərdən yox, eyni zamanda bağçadakı tərbiyəcilərdən və 6 illik yaşımızə qədər rus gəldiyimiz müəllimlərdən, yaxutu ki bizə gəlib gedən, ya bizim qonaq qetdiyimiz yerlərdəki gördüyümüz bizdən uzaq və bizdən güclü bütün insanlar həmişə pravdır, həmişə haqlıdır. Eyni zamanda biz bu özümüzdən ə, güclü və ə, böyük adamlara ən ağıllı, ən dəraçəli və eyni zamanda ən azad güc mərkəzi kimi baxmışıq və tez böyüyüb boy atmağa tələsmişik. Yenə yəni, sətə böyürük ki, tez azadlıq əldə edəyək. Bizə qoyulan bu qadağalardan canımızı qutaraq. Amma əfəsuddur ki, yaxşı xatırlayırsınız ki, biraz böyüyəndən sonra gəlib elif satırığı yetkin bir yaşa, görürük ki, bizim dünənə qədər, yaxud da bu günə qədər Ağıllı dərkəli saydığımız bu bizdən uzaq, böyük və güclü şəxslərin heç də hamısı biz dediyimiz parametrlərə uyğun deyil. Biz isə onların dediklərini hamısını qəbul etmişik. Hər bir məsləhətlərini, tövsiyələrini qəbul etmişik və bu da bizi çox məyus edir, Şimdə kimə inanmışıq. Və ə, bu yerdə biz biz necə olsun ə, sualı qarşısında dayananda biz də bir gün Elə bilik proqramada zbor gedir. Bir az sonra biz başa düşəcəyik ki, onlar da bizi kimi bir vaxtda yanadıblar. Onlar da içərədən daxili hakimləri idarə edib. Onura gəlin bu maraton yürüüşünü, dəyərsiz maraton yürüüşünü burada qıraq və heç olmazsa öz uşaqlarımıza yaxud da çılmış evlərimizə başqa cür yanaşaq. Onların tərbiyəsini ayrı cür ustanovka edək. Bu barədə başqa vaxt danışarıq. İcə əsas məsələ ya. Meh keçib başa düşdürür ki, əgər uşaq yaşlarımızda bizim etdiyimiz hansısa uşaq hərəkətlərimiz hansı ki, təbii ans bioloji olaraq normal hərəkətə sayılır, amma bizim böyüldüyümüz tərəfindən bir dəlili, vahşili, təbiisizli və s. kimi adlar qoyulub pis bir hərəkət, dalanış sayıldısa və buna görə bizi cəzalandırırlarsa, yaxud daşı şey, bizdən küsüb üz döydürdülərsə Ya hutə bizə hamsa bir süzdə təqdir edirlərsə, biz artıq cəzamızı aldıq. Və bir də ki, bu yerdə bu hərəkət pisdir, bitti. Amma bir tərəfdə lom kimi oturub sakit qaldınsa, və yaxud da kiminsə şükəsini sındırmadınsa, topla-vurub nəyəsə aşırtmadınsa, ağlıva gələn səsləri çıxarıb uzadan deyib, gülüb, qışqırıb oxumadınsa, ağaca çıxmadınsa, hər hansı hündür bir yerdən uşağı tullanmadınsa, karoçi manekin kimi bir tərəfdə oturub dinməz qaldınsa, bu super uşaq deməyidi. Və sən buna görə də ən azından başirin olaraq ayalla bu nağlı uşaqdır deyə bir tərif alsın. Bu qaldı orada. Amma sən böyüdün və artıq o böyülər sənin yanında yoxdur. Sən artıq yetkin yaşdasan. Hələ məndə virəm, sən uşaq vaxtından həmin yetkin yaşa qədər bu arada Sən nə qədər çətin oldu. Sən qız kimi, sən oğlan kimi öz həmyaşdarların arasında öz yerin ütəsən. Bunu üstündə keçirəm. Sən artıq 7 yaşdasən. Və birdən Nidayev sulçayın hansısa bir aşırıb gələsün. Bir səhifədən və həmin o daxili hakimçi var, o mexanizm ona görə sən artıq pis sə, yəni onu fişləşdirəcəklər. Və sən mütləq cəzalanmalısan. Olmasan cəzalandıran yoxdur. Sən böyümüsən axı. Bu yerə sanki o daxili hakim dilə gələ bilir ki, Qaqaş, sən aşqı buraxmısan. Yaxud da xanım qız, sən bilmirsən ki, bu düsərə çət deyil, bu çox pisdir. Amma məna qazanını görmürəm. Və buna görəsə də sədə bir sıxnaşma, bir mübarizə, bir mübaharəmə başlayır. Və bu qarşıdurma gəlib o yerə çatır ki, səndə artıq müxtəlif bədən ağırlıqları, obsesiv fikirlər stress, əsəbbaşı budan özündən sıxmaq və s. kimi nöyə ki, diskomfortlar ciddi rahatlıq baş qaldırır. Və bu yerdə psixika imdən təbət çəmiyədlər sənin bu davranışlarını biraz da gözləndirir. Amacsız absürd fikirlərlə, kompulsiyalarla, sərinliklərlə, fobiyalarla ciddi yaşamaqla yaxud da müxtəlif macaxid davranışları ilə <coughs> özünü cəzalandırmağa məcbur edir səni. Və bununla da əslində o qoruyur səni. Sənə bu sıxıntıdan qurtarır. Bir müddət sonra əlbəttə, amma bu proses getməlidir axı. Və sən öz əmərləncəzahsız qoymamaq üçün özünü cəzalandırmaqın səndə bir psixosomatik sindroma çevrilir. Və əlbəttə ki, bunu da sayəsində sən öz həmin o günahını bir növ kompensasiyadır sən. Yəni bu cəza ilə bunu gücləndirirsən bir cür. Nə qədər ki bayaq dediyim o sindroma bağlı proses to vəmi. Hər nə qədərdirsə, 5 dəqiqə, 1 saat, 2 saat, 1 gün, hər də bir cür. Həmin bu proses bir kompensasiya sıfatında sənin bayaqçı cinayəti, bu deyək ki, deyə ki yüngülləşdirir. Bu cəzanı yüngülləşdirir, bu cinayəti yüngülləşdirir. Bəzən bu hər halda bir şəxsdə divdə absurd yerə hirs mə, dava salma, qəzəbin göstərməyə, yaxud da artıq dava salmağa hazırlaşmaq üçün daima qaşqabağdan gəzmək, güya bu qaraqabağdır. Normalda özünə xəbəri yoxdur. Çünki xoş alva ruhiyyədən bir dənə daviyə keçmək çətindir axı. Ona görə bu özü üçün bir konstruksiya qurub çıxıb beləyə. Və bu keçid rahat olsun deyə daima qaraqabağ, qaşqabağlı, acıqlı, qəzəbli, əsəbi keçəcək. Və bu davranışı da nəsib-bənsib o biri nəsillərə ötürəcək. Başqa birisi məsəl bir söz salıb sonda gətirib boşanmağa dəviləcək. Ya da özü öz acığına başqa birisi ən ağrılı fiziki işi seçib orada işləyəcək. Özü öz acığına gedib ən xoş gəlməz, dözülməz bir şəxsə ərə gədəcək hansı bir xanım. Yaxud da ki heç kimin ağlına gəlmə biləcək xanımla ailə quracaq bu adam. Yəni bu dediləri hər hansı bir şəxsi aya dallanışdır ki, əslində bunun çöçündə özünü cəzalandırma durur. Və bu özünü cəzalandırmadan özü cəzalandırma durur. Hıh. -hı. Belə bir misal çəkək lapələ. Deyək ki, sən ə, çəkidə biraz artıqsan və hansı bir məclisdə və ya hətta evdə sevdiyin bir blowdanı, bir yeməyi, norobada artıqı yeyib ya gecə necə rahat yatıb ya səhər necə narahat bir gün keçirdib Nəcür özünü söyürsən, dırnaqrası, özü özvə gənəyirsən və söz verirsən ki, özvə təsqtardı. Bundan sonra 1 ay mən çörətdən yeməcəm. Yoxud da ki çörəkdən imtina edirəm. Üç baxışdan bu çəçədamsıl normal yaxşı davranışdı. Amma əslində bu özünü cəzalandırma proqramasıdır. Bu bəzən artıq irətimş hallarda düzenləyən borzudunlar arası məsuliyyəti yerini itirməyəcəysə bunun müqabilində valdinlər tərəfindən alçaldılacaqsa yaxud da ki ən azından ona avdinlərə kusa baxacaqsa bu artıq onun psixopatesi üçün artıq kifayətdir ki o özünün yaratdığı qurduğu yəni özündən bir ixtiyar beşsaznatel urivində o səviyyədə özünün qurduğu bu ıı, prosesi ıı, uğurla başa vuruda narası İç bu şəkildə üzüsün öz cəzalandırır və ən faciəalısı odur ki, yəqin dəfələrlə şahid olmuşusunuz ki, hələ uşaqlıqdan bu daxili hakimlərin idarəçiliyi altında böyüyən uşaqlar gəlib sonda orta məktəb bitirib ailə məktəbə imtahanlar verəndə və burada şəxs dili vaxtlarda və yaxud da ki, yüksək bəl, bal topla bilmədikləri vaxtda çox təəssüf ki, özərinə əl atırlar. Bəli, sui-qəsd halları da bir çox hallarda məs axirə hakimin qurduğu məhkəmənin verdiyi son qərar daçı bu cənc bunu hələ ubri real cəza çatmamış artıq burada yerinə yetirir